Salur Qazanın evinin yağmalanması boyuna aid doğru fikirləri göstərir. 1. Qazanxan döyüşə başlamamışdan əvvəl düşməndən iç burlaxatını istəyir. Bildiyimiz kimi Qazanxan döyüşə başlamışdan əvvəl düşməndən ilk anasını istəyir ki, döyüş əsnasında anası ayaq altında qalmasın. Bu səhv fikirdir. 2. Evini, arva uşağını əsirlikdən azad etdikdən sonra Qazanxan Qaracıçobana bəylik verir. Bəylik yox, əmir axur, yəni çobanların başçısı vəzifəsini verir. Bu da yanlışdır fikirdir. Qazanxan döyüş zamanı məğlub etdiyi şökülməliyi öldürür. Həqiqətən də döyüş əsnasında şökülməliyi öldürür. Kəfirlərlə döyüşdə Dəlidondaz düşmən bayrağını qılıçlayıb yerə saldı. Kəfirlərlə döyüşdə Dəlidondaz yox. Qazanxanın qardaşı Qara Günə bayrağı qılıçlayıb yerə saldı. Ona görə 4 səfdir. Düşmənlə döyüşə girdiyi zaman Qazanxanı kömənə iç yetişən Qara Günə olur. Həqiqətən də iç yetişən onun qardaşı Qara Günə olur. տողրու جواب 3 5 ե варіантը